çaşıb solunu sağını, hamı bir ucdan yıxılır. Yadırğıyıb uçmağını quşlar ağacdan yıxılır. Üst tutub haqqın yoluna gedənlərin vay halına. Baş əymir dünyamanla qəpik quruşdan yıxılır. Öz dərdini çəkir hərə. Öz dibinə çökür hərə. Öz alnını iki yerə bölən qırışdan yıxılır. Qocalar ağıldan huşdan. Cavanlar bir şux baxışdan, xanımlar bir yalvarışdan, bir aldanışdan yıxılır. Belədir atam, belədir. Buyruq Allahdan belədir. Bu dünya çoxdan belədir. Lap yaranışdan yıxılır. Gecə birin yarısıdır. Nə dünəndir, nə sabah. İki günün arasında canım sıxılır, Allah. Ulduzlardan yuxarsan. Qorxuram yıxılasan. Sən də biraz yuxulusan, mən də yuxulu, Allah. Düşüb evi, dünyanı gəzir əcəl. Bütün ölənlər bu gecə səndən çıxılır, Allah. Doğulan sənə vurulur. Sən verən dinə vurulur. Bir olan minə vurulur, bəndən çoxalır, Allah. Nə qədər ki göyüzü var. Göydə hamının gözü var. Sən də bax, bəlkə nəsə var səndən yuxarı, Allah.